Bugün ölkənin 10 milyondan çox əhalisinin 2,3 milyonu Bakıda yaşayır. Bu, rəsmi olan rəqəmlərdir. Qeyri-rəsmi məlumatlara görə isə bu say 4-5 milyon arasında dəyişir. Bu da o deməkdir ki, ölkənin ən çox insan yükü, dolayısıyla avtomobil, zavod, fabrik, müəssisə sıxlığı, həmçinin ən çox işıq, qaz və su təminatı məhz Bakının payına düşür. 2140 kvadrat kilometr ərazisi olan Bakı, digər bölgələrlə müqayisədə Respublika üzrə suyun ən çox istismar olunduğu şəhərdir. Nəzərə alsaq ki, Bakının su mənbələri 2,3 milyon insanın tələbatına hesablanıb, onda vəziyyətin günü-gündən çətinləşdiyini təxmin etməmək mümkün deyil. Hər il dünyada artan su qıtlığı artıq Respublikamızda da hiss olunmağa başlayıb. Bunu elə Xəzər dənizinə baxaraq təyin etmək mümkündür. Həmçinin Kür çayının səviyyəsi də ilbəil aşağı düşür. Qeyd edək ki, Bakı və Abşeron yarımadasının içməli su təminatı 5 böyük su hövzəsi ilə təmin edilir. Onlar Oğuz-Qəbələ-Bakı su kəməri, Şollar su kəməri, 2-ci Bakı su kəməri, Kür çayı və Ceyranbatan su anbarıdır. Oğuz-Qəbələ-Bakı su kəməri suyu 79 ədəd təzyiqli su bardizyan quyulardan paytaxta ötürür. Uzunluğu 262,5 km olan kəmər Abşeron, Yasamal, Nəsimi və Səbail rayonlarının bir hissəsini, eləcə də magistral xəttin marşrutu boyu yerləşən bəzi kəndləri içməli su ilə təmin edir. Şollar-Bakı su kəməri isə mənbəyini Xaçmaz rayonundan götürür. Kəmər Hacı Zeynalabdin Tağıyev qəsəbəsi də daxil olmaqla bir neçə şəhər ətrafı əraziləri su ilə təmin edir. Məhsuldarlığı Şollar su kəmərindən 2 dəfə çox olan 2-ci Bakı su kəməri də paytaxtın su təminatının yaxşılaşdırılması üçün istifadə olunur. Amma bu da kifayət etmir. Paytaxt sakinlərinin suya əl çatanlığını təmin etmək üçün Kür su kəməri istismara verildi. İnşasına ötən əsrin 70-ci illərindən başlanılan Kür su kəməri Qaradağ rayonu, Günəşli və Əhmədli qəsəbələrini içməli su ilə təmin edir. Samur-Abşeron kanalından qidalanan Ceyranbatan su anbarı Abşeron yarımadasının içməli su təchizatında böyük paya malikdir. Hazırda Bakının Xəzər, Sabunçu və Suraxan rayonlarının və Sumqayıt şəhərinin əksər hissələrinə verilən su Ceyranbatanda emal olunur. Aparılan son hesablamalara görə Bakının su hövzələrində suyun miqdarı azalmağa doğru gedir. Xüsusilə Şollar, 2-ci Bakı su kəməri və Ceyranbatan su anbarının suyunda ciddi azalmalar müşahidə edilir. Kür çayının əsasən suvarma məqsədi ilə səmərəsiz istismarı çay suyunun azalmasına gətirib çıxarıb. Qeyd edək ki, Bakının içməli su ehtiyacının 8-10%-ini Kür çayı, 18-20%-ini Şollar və 2-ci Bakı su kəməri, 60-70%-ini isə Ceyranbatan su anbarı təmin edir. Əlbəttə ki, mövsümdə asılı olaraq bir çox problemlər yaşanmaqdadır. Bu problemlər su mənbələrinin suluğun azalmasındadır. Kürdə suyun azalması çox müşahidə olunmaqdadır. Yəni, Kür Bakının təmin edən əsas su mənbələrindən biri olubdur. Əsasən, yay aylarında təxminən 1-2 ay ərzində çalışmalıyıq ki, məişətdə sudan istifadəni mümkün qədər azaldaq. Xüsusilə bu aiddir Bakı şəhəri ətrafında yerləşən bağ massivlərinə, çünki bu ərazilərdə insanlar təkcə sudan içməli və məişət suyu kimi istifadə etmirlər, həm də bağçaların suvarılmasında istifadə edirlər. İndi yay ayları da bilirik ki, demək olar ki, hamı kondisioner işlədir. Məsələn, güllərin suvarılmasında elə o kondisioner suyundan istifadə etmək olar. Suya qənaət edən duş başlıqlarından istifadə etmək olar. Paltarların yuyulmasını bir qədər, mümkün qədər gecikdirmək olar ki, bu ümumi sistemə düşən gücü azaltsın. Son zamanlarda müşahidə olunan qeyri-sabit hava şəraiti, yüksək temperatur da mənbələrdə su ehtiyatının azalmasına təsir göstərir. Belə ki, aramsız yağan yağışlar, sel, eləcə də daşqınlar mənbələrdə təmiz su faizini azaldır. Nəticədə lilli, palçıqlı, bulanıq su əldə olunur ki, onun da istismara verilməsi olduqca çətindir. Çox təəssüf ki, son illərdə müşahidə olunan bu qlobal iqlim dəyişiklikləri, Azərbaycanda xüsusilə müşahidə olunan su qıtlıqları, Bakı şəhərinin və Abşeron yarımadasının da içməli su təchizatında böyük problemlər yaradır. Buna alternativ olaraq artıq hökumət səviyyəsində müəyyən tədbirlər həyata keçirilir, tapşırıqlar verilib. 2-ci Bakı su kəmərinin məhsuldarlığının 1 kub metr saniyə qədər artırılması, 3-cü Şollar su mənbəyinin yaradılması, Oğuz-Qəbələ Bakı su kəmərinin məhsuldarlığının 1 kub metr saniyə qədər artırılması nəzərdə tutulur. İstixana effekti yaradan qazların, su buxarının, atmosferdə miqdarının artması, dolayısıyla temperaturun artması birbaşa su ehtiyatlarına təsir edir. Və Azərbaycanda 2020-ci ildə siz bilirsiniz, yəni Kür çayının səviyyəsinin kifayət qədər aşağı düşməsi və dəniz suyunun Kür çayının məcrasına doğru hərəkəti, bu digər kənd təsərrüfatı ilə yanaşı əhalinin içməli su təchizatına da çox böyük problemlər yaratdı.
Onu da qeyd edək ki, yaxın gələcəkdə yeni layihələrə əsasən Bakının su təminatının yaxşılaşdırılması üçün su kanallarının inşa olunması, yeni su kəmərlərinin çəkilməsi gözlənilir. Dəniz suyunun duzsuzlaşdırılması da bu sırada dayanan layihələrdən biridir. Hələlik Azərbaycanda tək bir yerdə, Salyan rayonunda dəniz suyunun duzsuzlaşdırılması ilə bağlı müəssisə var ki, o da yalnız texniki suyun istehsalına nail olub. Dünyanın bir çox ölkələrində isə artıq dəniz suyundan içməli su kimi istifadə olunur. Məsələn, Qətər illərdir ki, Fars körfəzinin duzsuzlaşdırılmış suyundan içməli su kimi istifadə edir. 2019-cu ilin statistikasına əsasən, duzsuzlaşdırılmış su Qətərin ümumi su təchizatının və demək olar ki, bütün məişət suyunun təxminən 60%-ni təşkil edir. Həmçinin İsrail də bu təcrübədən yararlanan ölkələr sırasındadır. Belə ki, İsraildə günün 24 saatı duzsuzlaşdırma qurğuları dəniz suyunu içməli suya çevirmək üçün çalışır. Ölkə içməli suyunun 75%-ni məhz bu yolla əldə edir. Bu təcrübənin ölkəmizə tətbiq olunması isə çox da uzaq deyil. Həmin gün gələnədək ən zəruri ehtiyacımızı, suyumuzu israf etmədən, bacardığımız qədər səmərəli istifadə edək.